eşkin işığına, eşkin ocağına yığılmışıq. Bir ana kimi deyirəm, cənnətdə dəyişməyən ad günüm, mövludu mübarək olsun eşkin. Ata-analara səbir dözüm diliyirəm, xalqımıza səbir diliyirəm. Mən Allahdan arzu edirəm ki, xalqımızın birliyi sınmasın. Bir olaq, birlik olaq, həmişə şəhidlərimizi, qazilərimizi unutmayaq. Bu qədər. Mən də bütün tədbir iştirakçılarını salamlayıram. Çox sağ olun ki, bugün bu ailəni tək qoymamışsınız, amma belə olmamalı idi bu izdiham. Atalar düz vurğuladı. Yəni, bu kəndin əhalisi çoxdur. Ona görə də bu izdiham burada çox güclü olmalı idi. Amala bacı demişkən, bugün Eşkinin mövludu, cənnətdəki dəyişməyə yaşı mübarək olsun. O həmişə 22 yaşında qaldı, qalacaq da. Heç vaxt o yaş artmayacaq, qocalmayacaq. Amma yəni, qoy onun ocağının ışığı nəinki bütün Hunanlara, Tovuza, bütün Azərbaycana yayılsın. Həmişə parlasın, həmişə yansın, gür yansın daha da. Ümumiyyətcə, bütün şəhidlərin evlərindəki ocaqlar həmişə gür yansın. Gür alışsın, bütün Qarabağı, bütün Azərbaycanı bürüsün, hər yerə şəfəq saçsın. Onlar bir günəş kimi doğdular, batdılar. Bu qədər. Allah hamısının ruhunu şad eləsin. Şəhid anası kimi hər kəsi salamlayıram, dəyər verənləri, qəlbində şəhidinə sevgisi olanları, sonra özündə onu bir vətəndaşlıq borcu kimi hiss edənlərin hər birinə Allah razı olsun, Allah kömək olsun. Eşkin balamızın da cənnətdəki mövlüdü mübarək olsun. Şəhidinə dəyər verən hər kəs sağ olsun. Bizim oğullar qəhrəman oğullardır. Bunu təkrarlamaq istəmirəm. Amma onu yaşatmaq, onları yaşatmaq ən çox bu məsuliyyət bu körpə gənclərin, uşaqların və müəllimlərin üzərinə düşür. Allah razı olsun onlardan ki, əksər məktəblərdə əksər müəllimlər bunu təbliğ eləyir və iştirak eləyir uşaqların hər birisi bu tədbirlərdə. Oğullar var ki, çox xahiş edirəm, bunu xüsusi vurğulamaq istəyirəm ki, analar var ki, tək oğlunu şəhid verdi. Hansı ki, o oğlun nə qardaşı yoxdur, nə evladı yoxdur ki, sabahsı günü onu mən filan şəhidin oğluyam ya qızıyam deyə. Yəni, buna görə deyirəm ki, mən analarda, o analardanam, bu anaların əksəriyyəti elədir. Gözünün nuru tək oğlunu şəhid verdi və çox xahiş edirəm ki, o oğulları, ümumi qəhrəmanlarla bərabər yaşadın. Çünki o oğullar bir nəslin soyadı daha davam eləməyəcək ki, bu nəslin törəməsidir, səzərəsidir. Bir də Allah həmişə elimizdə, obamızda toy olsun, nişan olsun. Bir də toy məclislərində, hansı kütlənin çox olduğu yerdə tamadalarımız ilk dəfə o məclisi açıq elan eləyəndə onların ruhuna dualarla, bir dəqiqəli sükutla həmişə bir missiya kimi bunu davam elətdirsinlər və biz anaların təsəllisi olardı. Harada ki, şəhid adına dəyər verilir, biz analar orada qururu olduq ki, bizim balalarımız əbəs yerə getməyibdi. Eşkin balamızın timsalından bütün şəhidlərin ruhları şad olsun, məkanları cənnət olsun, onları yaşadanlara, onları yad eləyənlərə həmişə o ruhlar şəfayətçi olsun. Bir neçə gün öncə bir şəhid tədbirində qonşu Əlmərdanlı kəndində bir gəncimizin xüsusi bir istedadına mən şahid oldum və istəyirəm həmin gəncimizə bugün burada bir daha şərait yaradaq. Elə ailələr də rəsmi istedad olduğu məqamda Uğranlar cəmatına bir daha onu biz təqdim edək. Söhbət Ümit balamızdan gedir. Gəncimiz Ümit qardaşımız, Ümit balamız. Ona söz verin, bir qədər poetik dəqiqələrlə bu tədbirdə bədiyə öz şirakını canlandırsın. Ardından davam edəcəyik. Sizə təqdim edəcəyim şeir oğlun ataya məktub şeiri olacaqdır. Ata, evə gəlirəm, bütün kəndə sal haray. Həyətin qapısını açıq saxla, tay batay. Biraz da qaldır göyə divardakı bayrağı, rəqsi vəcdə gətirsin hər təpəni, hər dağı. Sən də biraz möhkəm ol, qurban olum, qəm yemə. Amandır bu xəbəri anama birdən demə. De ki, yıxılıb, əl ayağın cızıb, ya da de ki, darıxıb, bizim üçün darıxıb. O dözməz bu xəbəri qəflətən desə. Ona görə sən özündür, sən özündür necəsən. Salam ata, bu da mən, görüşmürdü kaçandı. Quzu balan dediğin indi bir qəhrəmandır. Cəhamat mərdliyimdən hələ çox danışacaq. Eşitdikcə kədərin sevincə qovuşacaq. İndi isə son dəfə qucaqlaşaq gedirəm. Qulağım apçılda səninlə fəxr edirəm.
Əlvida, əlvida. Bütün evin yükünü çəkən adam. Bir oğul tabutuna gücü çatmayan adam. Bir oğul tabutuna gücü çatmayan adam. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Gər bütün bəşəriyyət ədiv vicanım ola ürək suqut eləməz aldığı mətanətdən. Ricabı xöf və məkan vermərəm gər alimlər min ildə vəz edələr dəhşətli qiyamətdən. Bələnklər tuta dövrüm çəkinmərəm əsla və ya ki vəd edələr dövləti cahanı mənə ki bir kəsə baş əyib iczimi bəyan eyləyim. Əyilmərəm, nə ki yer versələr səmanı mənə, yanımda gər dura cəllat əlində şəmşiri, ölüm gücü ilə mənə hökmədə olum təslim. Əyilmərəm yenə haşa. Ölüm nədir ki onun gücü ilə xalqı həqiranı eyləyim təzim, cahanda yox hələ bir qüvvə, baş əyim ona mən. Fəqət nə güclü, zəyif bir vücud var yaxı. Ki hazıram yıxılıb xaki payını, öpüm ayağını içsin. Kimdir o? Kimdir o? Ana, ana. Bu müqəddəs adın qabağında bir qul tək, həmişə səcdədə olmaq mənə fəxarətdir. Onun əli ilə bəla bəhrinə yuvarlansam, yenə xəyal edərəm bəzmi istirahət. Əsəy külək, bağır ey bəhri bir yaman ləpələn, atıl zəhəna sən ey yıldırım, alış, parla, gürulda tavq isə mavi, gürulda çatla, dağıl, sən ey günəş, yağışın yağdır ey bulun. Ağla, mənə əsər eylərəm yapı, mütləqə yox, yox. Fəqət ana, bu müqəddəs adın qabağında o paç bağırına bassın mənə desin lay lay. Təbəssüm oynadaraq titrəyən vücud dodağında bütün vücudum əsər ruhum eylər pərvaz. Yatar ölər bədənim itikdən düşər bir söz. Ana, ana, səni mən rahibə itayətdir. Beş, ümid bala çox sağ ol. Minnətdarıq, doğrudan da performansı ilə, iştirakı ilə tədbirimizə belə deyir, rəng qatdı. Çox sağ ol deyirik, Allah tala qoy buzur, istedadlarımızı qorusun. Şəhid ailələrinə minnətdarım, bilərək onları yerlərinə dəvət edirəm.